Azərbaycan Texniki Universitetinin Energetika və Avtomatika Fakültəsinin itkin düşən 3-cü kurs tələbəsi Hüseynov İlkin Salih oğlu tapılıb. Muğan TV xəbər verir ki, o özü sosial şəbəkədə paylaşım edib. İlkin Hüseynov paylaşımında artıq evdə olduğunu bildirib. Bu çətin 7 gün ərzində məni axtaran və aləmin yanında olan hər kəsə təşəkkür edirəm. Hər şeyin bundan da yaxşı olması diləyilə. İlkin Hüseynovun atası bildirib ki, oğlu bu müddət ərzində Bakıda olub. İlkin işlədiyi restorandan əmək haqqısını aldıqdan sonra xərcləyib. Bundan başqa tanışından da 200 manata yaxın pul götürüb və onu da xərcləyib. Borcunu qaytara bilməyəcəyini fikirləşib və utandığından evə gəlmək istəməyib. Bir neçə gün Bakıda gözdən uzaq yerlərdə gecəliyib. Nəhayət evə dönməyə qərar verib. Hazırda evdədir. Şükür, indi hər şey yaxşıdır və səhhəti də normaldır. Qeyd edək ki, İlkin Hüseynov sonuncu dəfə mayın 11-də saat 15:40-da Bakıdan yaşadığı Şabrana gedərkən nənəsi ilə danışıb. Siyəzən rayon ərazisində yerləşən Xızır Zində Pirinin yaxınlığında olduğunu bildirib və 20 dəqiqəyə evə çatacağını qeyd edib. Ondan sonra İlkinin telefonuna bir daha zəng çatmayıb.